Məhkəmədə bu gün 3 nəfər əməliyyatçı ifadə verdi və 2 nəfər hal şahid ifadə verdi və onların da ifadələrində kəskin ziddiyyətlər mövcud idi və ifadələrindən də məlum oldu ki, kifayət qədər qanunsuzluq olub. Bununla bağlı biz ətraflı öz çıxışımızda detalları qeyd edəcəyik və məhkəmə baxışı təyin olundu 4 oktyabr 2016-cı il tarixi saat 17:00-a 2 nəfər əsas şahidlərdən, əməliyyatçılardan qalıb, sonra Şura Əmrəsanovanı dindirəcəyik, yəni 3 nəfər cəmi şahid qalıb.